بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Bugün Recep ayının 13. günü. İslam dünyasının en şerafetli ve tanınmış şahsiyeti Hazreti Ali aleyhisselamın viladet günüdür. Ve bugün de Allah rahmet, mağfiret ve bereket karar verip ben bu mübarek viladet ve gün münasibetiyle bütün Müslümanları, o cümleden siz aziz mümin kardeşler ve bacıları tebrik ederim. Ve ümit ederim ki inşallah Allah bugün de öz lütfün, merhametin Hazreti Ali'nin ihtiramına hatır bütün Müslümanlara, o cümleden bize nazil eylesin inşallah. Fikirleştim ki bugün Hazreti Ali aleyhisselamın ad günü olduğuna göre bir neçə kəlmə o həzrətin barəsində bu məclisdə ərz edeyim, təqdim edeyim və inşallah öz bəhsimizi, mübahisəmizi ömür olsa, qismət olsa gələn həftələrdə deyərik və davam etdirərik inşallah. İnsanların fəzilətində danışanda insanlarda olan sifətlər, xislətlər, xasiyyətlər, elə ki bir adam istir bu barədə danışa və yaxud bunun əksi rəzilət, rəzilət fəzilətin əksidir. Necə qara ağın əksidir, ziddidir. Rəzilət də fəzilətin ziddidir. Fəzilət və rəzilətdə insan danışanda məqsəd
o sifətdir ki, təkrar nəticəsində insanda mələk olur. Əgər birinin şücaətin, cəsarətin tərif edirlər, bu o sifətə görədir ki, o şücaətə görədir ki, o şücaət bu insanda mələk olub. Yoxsa ömürdə bir dəfə ittifaqən qorxmayıb bu adam. Təsadüfi halda. Onun tərifi yoxdur. Əgər bir insan səxavət dedi, onun səxavətin əgər tərif edirlər, buna görədir ki, səxavət o insanda mələk olub. Və həmişə səxavət dedi. Amma bir dəfə indi təsadüfi halda indi kimsə nə deyib, bir moizə eşidib, həyəcana gəlib, kiməsə bir ehsan eləyib, day sonra xəbər çıxmayıb, yığışdırıb qoyub qırağa, o bir dəfə ehsana görə deməzlər filan kəs səxavət dedi. Nə cür bücür oldu, filan yerdə, məsələn, bir filan yoxsula, kasıba, yetimə, yesirə, məsəl üçün bir filan məbləğdə yardım elədi. Bu tərifi yoxdur. Əgər səxavət bir gözəl sifət kimin insanda tərif edirlər, ona görədir ki, səxavət insanda mələkə olur. Mələkə nədir? Mələkə adətdən yuxarıdır. Adət budur ki, insan bir şey bu sifət insanda yoxdur. Yavaş-yavaş bu sifəti insan özündə yaratdı. Sonra da hər vaxt istəsə tərk eləyə bilər. Məsəl üçün, adam var, görürsən, adət eləyir, siqaret çəkir. Ananın bətinindən gələndə bu siqaret çəkən deyirdi ki, özü ilə də bir patka siqaret gətirə, ki, gedirəm, orada tapılmaz. Lakin gəlir bura, burada baxır görür, a 13 yaşında uşaq ilə başlayıb siqaret çəkməyə, 14 yaşında, 15 yaşında. Bu da uşaqdır, küçədə, bacada, bir yanda, o yanda, öyrəşir yavaş-yavaş, adət eləyir siqaretə. Təmiz olur siqaret çəkən, amma hər vaxt istəsə tərk edə bilər. Mümkündür. Tərk etməsi mümkündür. 5 il çəkər, 10 il çəkər, 15 il çəkər, görər yox, mən səhv eləmişəm. Yaxud bir həkim ona məsləhət verər, deyər, əgər sən bunu tərk etməsən, başqa-başqa xəstəliklərlə üzləşəcəksən. Onun qorxusundan başlayar, tərk eləyər siqareti, day çəkməz. Buna deyərlər adət. Əvvəldə yox idi. Sonra da day tərk etdi, oldu əvvəlki ilə bərabər. Mələkə nədir? Mələkə budur ki, əvvəldə yox idi. Sonra özündə yaratdı, amma day tərk eləmək olmaz. Elə ki, mələkə oldu, adətdən yuxarıdır mələkə. Mələkə dərəcəsinə gəlib çatandan sonra, day o, bundan ayrılmayacaq ölən günə qədər. Uşaq dünyadan gəlib, buyurdu günləri, gəldi dünyaya. Apar, qoy rolun dalında, maşın sürə bilər. 5 ildən sonra, 10 ildən sonra, hələ öyrənməyib,
Rol dalında otursa şoförlük eləyə bilər? Yox. Ondan sonra yavaş-yavaş başlayır öyrənməyə. Öyrəndi, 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 oldu təmiz bir yaxşı sürücü. Sonra da bəxti bücür gətirdi, maşın aldı, oldu şofir. 20 il, 30 ildə şofirci gələdi. Day əl, əyax özü işləyir. Əvvəldə o cür deyirdi. Əvvəldə istəyirdi güzgüyə baxa, rol əlindən çıxırdı. İstəyirdi əlinə ata verə, birə, ikiyə, day güzgüyə baxa bilmir, yerə əlinə baxa. Amma elə ki, öyrəşdi, öyrəşəndən sonra day fikir vermir, əl-əyax özü işləyir. Elə ki, o dərəcəyə gəldi, çatdı, day o tərcidə bilməz. İndi həmin adamı apar 10 il, 15 il, 20 il maşından ayrı saxla. 30 ilin şoförüdür. Yine geldi rolun dalında, oturdu həmin adamdı. Day ehtiyacı yoxdur. O bundan ayrılmayacaq. Yaxud bir insandı, üzməyi öyrəşib. Əvvəl gün üzə bilmirdi. Atıyırsa boğulurdu. Yavaş-yavaş öyrəşdi. Oldu üzgün. Boğulanları nicat verir. Bu dərəcəyə gəlib çatır. İndi 30 il, 20 il apar onu başqa yerdə saxla, heç su görməsin çinmək üçün. Gətir az suyun içinə həmin adamdır. Da o bundan ayrılmayacaq. Ona deyərlər mələkə. Elə ki bir sifət insandan mələkə oldu, mələkə olandan sonra da o sifət bu insandan ayrılmayacaq. Bu bir. İkinci məsələ də budur. Əgər bir sifət insanda mələk oldu, onun ziddi insanda görsənməz. Adət o cürdür. Adətdə mümkündür görsənə. Adət eləyir, məsələn, axşamlar adət eləyib çıxır məsəl üçün gəzməyə. Gəzməyə də bilər. Ya başqa-başqa bir əməllərə, hərəkətlərə insan adət eləyib, onun ziddi insanda görünə bilər, görsənər. Amma elə ki, oldu mələkə, mələkə olandan sonra o mələkənin ziddi insanda da mümkündür, görsənər. Məsələn, bir adam səxavətlidir. Səxavət o qədər güclüdür ki, olub mələkə. Hatəm-i Tayi. Daim mümkündür bu adam paxıllıq eləyə. Paxıl nədir? Paxıl mələkənin ziddidir. Səxavətin. Səxavətin əksi, ziddi paxıllıqdır. Paxıl odur ki, əli bağlıdır, vermir. Özünə istifadə eləyir. Amma heç kimə xeyir vermir. Ona deyərlər, paxıl adamdır bu. Özünə istəyir. Ləim odur ki, nə özü, nə başqası. Malı çox günü qara. Nə özü istifadə eləyir, nə başqasına istifadə verir. Amma mal var. Çayların qumu qədər. Heç istifadəsi yoxdur. O ləim adamdır. Loğətdə ona ləim deyərlər. Bəxil bir dərəcə ondan yuxarıdır, yəni paxıl, biz paxıl deyirik, onun ərəbcəsi bəxildir. Bəxil bir dərəcə ondan yuxarıdır, özünə var, yemək, geymək, hər şey yaxşıdır, amma başqasına xeyri yoxdur, bir manat xeyri yoxdur. Səxi kimdir? Səxi, səxavətdir, odur ki, özünə də var, başqasına da var, əl açıqdır. Kərim kimdir? Kərim odur ki, başqasına çox, amma özünə vacib dərəcədə. O azdır. Kərim-i mütləqdə pərvərdiqar-ı aləm özüdür.
ki özünün heç də ehtiyacı yoxdur, hər nə var verir məxluqa yaratdığına. Allahın sifətindən biri kərimdir o. İndi əgər bir insan oldu, səxavətdir, səxi, yəni səxavətdir. Bu sifət əgər insanda mələk olsa, dəy paxıllıq görsənməz bunda. Hatəm-i Taidə dəy paxıllıq görsənməz. Çünki paxıllıq səxavətin ziddidir. Əgər səxavət mələk olsa insanda, dəy insanda paxıllıq görsənməz. Çünki onun ziddidir. Dost da gəlsə verər, düşman da gəlsə verər. Də özü iləndir. Pul əlində qalmır. Bir nəfər var idi, Allah rəhmət eləsin. Çox səxavətli idi. Ona biri bir şey hədiyyə eləyəndə şərt eləyərdi. Deyərdi filancası, xahiş edirəm birinə verməyə, bu qalsın özündə. Çün elə bax, buradakı veribsən, evə gedənə qədər kim rast gəlsəydi, yolda verərdi ona. O qədr əliyyatçıqıdır. Onda da paxıllıq mümkün deyil görsənə. Düşman da gəlsə, onda paxıllıq olmayacaq. Bu müqəddimə ilə istirdim bu sözü deyim. Əli əleyhissalamın sifətlərindən, xasiyyətlərindən, daha doğrusu fəzilətlərindən biridir ki, tarixdə onun adı Cami'ul Əzdaddır. Cami'ul Əzdad nədir? Cami'ul Əzdad, yəni ziddilər bunda cəm olur. Ziddilər bunda cəm olur. Əgər bir adam Cami'ul Əzdaddır, belə adamdır, şücaəti var, dayı heç vaxt qorxmur. Şücaət olsa, dayı qorxu olmaz bunda. Çünki şücaətin ziddi qorxudur. Əgər şücaət, cəsarət bu insanda mələkə oldu, dayı heç vaxt qorxmayacaq. Əgər səxavət mələkə oldu, heç vaxt paxıl olmayacaq. Amma Əli əleyhissalam o cürdür. Əli əleyhissalam həm şücaətlidir, bir cür şücaətlidir ki, Peyğəmbər buyurdu, Əliyyun əşcəun nas. Ən şücaətli insan Əlidir. Möminlərin içində yox, insanların içində. Əşcəun nas. Amma həmin Əli birdən görürsən elə qorxur ki, bədəni ağaç yarpağı kimin titirir? Həm o var, həm bu var. Başqalarında bu mümkündür. Amma Əli onların ikisin bir yerdə gətirib cəmliyi. Mən bir dənə, iki dənə misal deyim, çox vaxtınızı almayayım. Həzrətin şücaətinə mən misal verirəm, ondan sonra qorxmağına misal verirəm. Osman ibn Hənif bir insandı, Həzrət ona namə yazdı, bir məktub yazdı, göndərdi ona. O məktubunda nələr yazıb, onunla işim yoxdur. Bir cümləsi budur. Yazır ki, لَوْ تَذَاهَرَتِ الْعَرَبُ عَلَى قِتَالِ لَمَا وَلَّيْتُ اَنْهَا Əgər yeryüzündə ərəblərin hamısı ələlə verələr, yığışalar və mənim əleyhimə müharibiyə gələlər, mənim arxamı görməzlər. Ki, mən onlardan üz döndərəm, qaçam. Arxam görsənməz mənim düşmana. Heç vaxt düşman mənim arxamı görməz. Alimlərin biri İranda İmam Cümədir. İndi də yaşayır, yaşlı adamdır. Mən oradaydım, ona qonaq idim. Müharibə vaxtı. Xəbər gəldi ki, oğlun güllə dəyib müharibədə yaralanıb, amma şəhid olmayıb, diridir. Oğluna dedi ki, çağırdı o bir şey oğlun, dedi ki, düzün deyin mənə, nə olub deyin mənə. Olan kimi, dedilər, ilə necə var o cür deyilir, gətiriblər xəstəxanadadır. Bu, dedi, gedirəm baxam. Mən də qonağam buna.
Gəldi, gördü, hə, xəstəxanada yatıb orada. O da gözünü açdı, bunu gördü, bu da getdi, yaxın baxdı, dedi, açın yarıya baxın. Çünki dedi, mən özüm tanıyaram ki, güllə daldan dəyib, ya qabaqdan dəyib, mən tanıyaram. Açdılar yaranı, baxdı, gördü, hə, qabaqdan dəyib, ürəyindən biraz bir yanıya, amma ürəyinə dəymir, biraz bir yana dəyib. Gördü, qabaqdan dəyib, dedi, hə, indiki güllə sənə qabaqdan dəyib, sən mənim oğlumsan. Əyildi, yarasından öpdü, sağollaşdı, çıxdı. Dedi, mənim oğluma gərək güllə qabaqdan dəyib. Arxadan dəysə yox, olmaz. Özü şücaətli adamdır, özü cəsarətli adamdır, belə-belə də hərəkət ondan görsənir. Həzrət buyurdu ki, heç vaxt bu olmayacaq. Ərəb mənim arxamı görməyəcək və ona görə də həmişə zireh dəmir paltar ki, toxunma paltarlar var da qədim müharibəyə gedənlər geyirdilər ki, qılınc təsir eləməsin. Hər vaxt Əli əleyhissalam ondan toxutdururdu, onun qabağı var idi, amma arxası yox idi. Çünki deydi, o lazım olmayacaq. Həzrəti Əli əleyhissalamın şücaəti buyurdu. Leylətül Məbiddə ki, töküldülər, peyğəmbəri istəyirdilər, tökülələr evində, yerində, yatdığı yerdə öldürsünlər. Peyğəmbər çıxdı, Əli əleyhissalam onun yerində yatdı. Və orada ölmək 100% idi. Çünki tökülüb öldürəcəkdilər, daha hələ orada onun şəxsiyyət vəsiqəsinə baxmayacaqdılar, görüm onun adı nədir, atasının adı nədir, hansı ildə dünyaya gəlib, bu peyğəmbərdir. Tökülüb peyğəmbərin yerində onu öldürəcəkdilər. Əli əleyhissalam dedi, mən orada yatacağam, sən də şəhərdən çıxacaqsan. Ki bilməsinlər, yer boş qalmasın. Elə bilsinlər ki, sən buradasan, arxeyn olsunlar, ta səni şəhərdən çıxardaq. Bir nəfər lazım idi ki, orada yatsın, ta düşmanlar elə bilsin ki, peyğəmbər yerində yatıb. Özlərin hazırlayırdılar ki, gecə gəlib onu öldürsünlər, peyğəmbər çıxdı, töküləndən sonra Allah özü bildi necə saxladı əlini. Və o gecə idi ki, Cəbrəil dedi, Allah əlinin vücudinə fəxr eləyir. Və ona görə idi ki, mələkələr gəlirdi, bir-bir deydilər, bəxin, bəxin, ya Əli, mübarək olsun sənə bu, ki Allah sənə fəxr eləyir. Şücaət var, cəsarət var, qorxu yoxdur və belə-belə işləri görür. Bu qədər bir dənə, iki dənə nümunə üçün. İndi qorxmağı necə? Belə adamdan qorxu görsənərmi? Məndə yox. Məmuli adamda yox. Adlı bəşərdə yox. Amma Əli kimin şəxsiyyətdə belə görsənir, bax. Zərar ibn Zəmrə Əz-Zəbani bir insan adıdır. Zərar ibn Zəmrə. Deyir, gəldim Maviyənin yanına. Oturdum, Maviyə bilirdi ki, mən Əli ilə çox olmuşam. Görmüşəm onun gecəsin, günüzün, hər bir halın görmüşəm. Dedi ki, Maviyə sual verdi. Dedi, danış mənə biraz. Necədir? Onun hallarından danış mənə, Əlinin halından. Zərar başlayıb danışır Maviyyə. Deyir, fəəşhədu. Ləqəd rəəytuhu fi bəzi məvaqifihi. Nəhcül bəlağədədir bu. Mən Əlini bir hallarda görmüşəm. Həqiqətən tərifli bir hallardır. Vəqəd ərxəlləylu sududəhu. Və huvə qaimun fi mihrabi. Gecə vaxt idi. Gecə öz qaranlığın göstərdi, hər yer qaranlıq idi. Halbuki Əli o halda dayanmışdı öz mihrabında. Qabizun ala lihyətih. Əlindən aparmışdı, saqqalından yapışmışdı.
yetemelmelo temel mule selim. Necə ilan vuran adam çobalıyar, Ali Allah'ın qorxusundan o cür bədəni titriyirdi, yetemelmelo temel mule selim. İlan vuran adam kimin çobalıyırdı? Ve yebka buka el hazin. Elə hazin hazin ağlayırdı. Ondan sonra eşitdim Ali o halda, o ağlamağla, o qorxuyla öz yüzüne danışır, xitab edir. Ya dünya, ya dünya, ileyke anni, uzaqlaş menden. Abi te'arrazdi, özü mənə göstərirsən, ərzə elirsən, əm iləyyə təşəvvəqdi. Sən gəlirsən ki, məni iştiyaqa gətirəsən, mən sənə qarşı şovqa gələm, zovqa gələm, iştiyaqa gələm, la xan xinək, heyhat, necə olar belə şey? Qurri, qeyri, sən əgər alladırsan, alladmaq istəyirsən, get Əlidən başqasın allad. La hacət əlifik, mənim sənə ehtiyacım yoxdur. Heç ehtiyacım yoxdur sənə. Qəd təlləqtü ki, səlasən, la rəcətə fiha. Üç dəfə sənə təlaq vermişəm. Hər bir kişi öz arvadına üç dəfə təlaq versə, dayondan dördüncü dəfə evlənə bilməz. Ölənə qədər haram oldu ona. Mən sənə üç dəfə təlaq vermişəm. Maviyə, əlini gördüm, belə eləyirdi. O əli ki, meydanlarda o cəsarətlə qılınc vururdu. Bir günün içində neçə min nəfəri öldürürdü müharibədə. Həmon əli gecə yarısı olanda qorxusundan bədəni titriyirdi. Yətəməl məlu təməl mələ səlim. İlan vuran adamlar kimi. Bax, bu Əlidə cəmli. Nuf ibn-i Bikali, o da bir insandı. Nəql edir, bu da Nəhcül Bəlağədir. Deyir, rəəytü əmir əl-müminin, mən gördüm Əlini, zautə leylətin bir gecə. Və qəd xərəcə min firaşihi, öz yerindən, otağından, yataq otağından çıxdı. Fənnəzərə ilən nucum, baxırdı göylərə, ulduzlara, Fəqal, ya Nuf, deyir, mən də oradaydım. Mənə dedi, ay Nuf, əraqidun əntə əmramiq, yuxudasan, yoxsa oyaqsan. Deyir, qoltu bəl, ramiq, ağa, mən yox, yatmamışam, mən oyaqam. Ya əmir əl-müminin, mən buradayam, eşidirəm, oyaqam. Ondan dedi, ya Nuf, tubali zahidin, xoş o adamların halına ki, dünya onları allada bilmədi. Ər-rağibinə fil-axirə. Onların şovqları, rəğbətləri ahirətə dünyadan çoxdur. Xoş o insanların halına. Ondan sonra dedi, Nuf, bilirsən bu nə saatdir? Bu saat həmin saatlardır ki, Davud peyğəmbər çıxırdı, münacat eləyirdi. Və deyirdi ki, innaha sa'atun la yad'u fiha abdun illa stucibala. Ki hər kəs bu saatlarda, gecənin bu vaxtında dursa, münacat eləsə, onun münacatı, duası qayıtmayacaq. Nov, belə bir saatlardı. Kim onu yuxudan oyadırdı? O şücaətin sahibi, o şücaətə malik olan insan Allahın qorxusundan ibadət eləyir, itaət eləyir və bu iki dənə zidd olan sifətlər Əli əleyhissalamda cəmləşir. Səxavəti var idi, şübhəsiz. Paltar alırdı, yaxşını verirdi qəmbərə, qulluqçusu idi də, pisi özü geyirdi. Bahalını verirdi ona, ucuzluğunu özü geyirdi. Məsiddə namaz qılır, sail gəlib. Ay mənə kömək eləyən, mən acam. Üzücüm çıxadır namazın üstündə. Çünki onu bilirsiniz ki, Allah ayə göndərdi o barədə.
Cavan vaxtında deyir, dəvənin üstündə yük aparır. Bu nədir? Deyir, bunları almışam, bunlar tumdur, xurma tumu. İnşallah bunların hərəsi bir ağac olacaq. Aparır, əkir. Bir gün, iki gün, bir il, iki il, bir az müddətdən sonra yaxşı bağ olur. Hamısın bir dəfəyə bağışlayır. Hamısın bir dəfəyə. O xurma bağı ki, özü əhmişdi, siz tarixdə eşidibsiniz, Həzrət o bağın hamısın bir dəfəyə bağışladı. Ona bir az verdi, ona bir az verdi. Hamısın bağışladı, ondan sonra qayıtdı, gəldi. Bu, Əli Əleyhisselamın səxavəti. Hətta müharibədə qılıncınaca. Bir bütpərəst idi, gəldi müharibədə, bütpərəst idi. Əli ilə müharibə eləmirdi. Bir adlı bir adam idi, bütpərəst. Müharibə vaxtı idi. Eşitmişdi onun barəsində. Gəldi, dedi ki, o qılıncı verərsən mənə, istəsən. Ağa qılıncın başını saldı aşağı, dedi ki. O baxdı, dedi, axı müharibədə qılıncı verərlər. Dedi, axı istədin. Dedim, bunu da boş qaytarmaq olmaz axı. Biri bir şey istədi. İstədi də onu qaytarmazdır. Deyir, baxdı, dedi, mən eşitmişdim səni, amma belə yox. Belə də bilmirdim. Əşhədu ən la ilahə illallah. Əşhədu ənnə Muhammədən. Amma indi paxıllığı. O adam ki, qılıncın verir, o adam ki, o boyda bağın hamısın verir, gecə oturub yazır, gəldilər. Təlhə ilə Zübeyr ikisi. Gəldilər, oturdular, başladılar öz söhbətləri. Özləri üçün keçmişdən şəxsi söhbətləri. Həzrət baxdı, gördü ki, İslama hökumətə aid bir söhbət yoxdur burada. Dedi, onda siz şəxsi qonaq kimi gəlibsiniz da mənə. Dedilər, bəli, ağa, şəxsi söhbətimiz var. Ağa buyurdu ki, onda bu çırağı söndür, get evdən mənim şəxsi çırağımı gətir, yandıraq danışa. Bu xislət o birisi ilə ikisi bir yerdə mümkündür. O ki, bağı bir yerdə verir, amma burada o çıraqdan nə qədər sərf olacaq, onu razı dör. Orada əl bağlanır. Əqil o cür, əqil qardaşıydı da, gəldi, dedi mənə də bir şeydir. Həzrət baxdı, dedi, görürəm əqilin ehtiyacı var. Amma mümkündür. Fəqultu ləh, ya əqil. Deyir, dəmiri qızdırdı, yaxınlaşdırdı əqilə, o çəkildi. Ağa, bə, belə nə edirsən? Dedi ki, ya əqil, ətəinnu min hədidətin əhmaha insanuha lilləibətin. Bir insan bir dəmiri qızdırıb sənə yaxınlaşdırır, sən ondan nal eləyirsən, qışqırırsan. Amma və təcurruni ilə narin, məni çəkirsən o ota ki, onu Allah qəzəbindən alışdırıb və mənə yaxınlaşdırır. Özün ondan qorxursan, məni bura çəkirsən. Ətəinnu minəl əzə və la əinnu min lədə. Sən ondan qorxursan, amma mən bundan qorxmuyum. Yox, mümkündür. Heç bir dinar da mümkündür. Təlhə Zübeyr dedi ki, ağa, axı ikinci xəlifə verərdi bizə. Baxın tarixlərə. Təlhə ilə Zübeyr dəlil gətirdilər.
Dedilər, ağa, səndən qabaq ikinci xəlifə bizə verərdi axı bu cür. Biz artıq istəyərdik. Dedi ki, Təlhə, mən Peyğəmbəri tabelik etsəm yaxşıdır, yoxsa ikinci xəlifəni? Dedilər, yox, Peyğəmbəri. Dedi ki, biz Peyğəmbərin yaxın adamlarındanıq. Həmi də İslamda bizim sabiqəmiz çoxdur. Təlhə Zübeyr dedi Əli əleyhissalama. Həzrət dedi, sizin sabiqöz İslamda məndən çoxdur. Məndən qabaq siz iman gətiribsiniz? Dedilər, yox. Hamıdan qabaq sən iman gətiribsən. Dedi, Peyğəmbərə yaxınlığınız, qohumluğunuz məndən yaxındır. Mən evin içindeyim, həm əmi oğluyam, həm kürəkən. Dedilər, yox, sən bizdən yaxınsan. Dedi, əgər bunu bilirsiniz, and olsun Allaha, mən də Beytülmaldan götürəndə o qulluqçu ki mənim var, onunla özümə bərabər qədər götürürəm. İndi sən deyirsən, mən İslamda sabiqəm var, mənə gərək çox verəsən. Onu mən eləməyəcəyəm, ged elə ikinci xəlifə eləyər onu. O mümkündür, Əlidən onu görməyəcəksən. Eləyə bilərdi verəm. Zatən də səxavəti var. Bağı bir dəfəyə verir. Müharibədə qılıncın verir. Amma orada Beytülmala yetişəndə da o olur paxıl. Bir manata söz var. Bir manatın üstündə bəhs eləyir. O çırağı yandırır, onun neftinə söz var. O midat ki yazır, onun mürəkkəbinə, cövhərinə söz var. Odur ki buyurur, bax, bunlar hamısı Əlidə cəm olur. Nəyə görə cəm olur? Mən bir cümlə bu haqda deyim, əsas söhbət də budur. Nəyə görə bu cəm olur? Buyurur, bu o vaxt cəm olar ki, insanın iradəsi Allahın iradəsinin içərisində həzm ola. Əgər insanın iradəsi Allahın iradəsinin İçərisində həzm olsa insan cami ol, əzdad olar. Yəni o ziddiləri özündə cəmləyər. Amma əgər insanın özünün də bir müstəqil iradəsi ola, Allahın iradəsinin qabağında o insan mümkündür belə ola. Allah iradə eləyib, mən namaz qılam. Düz deyin. Allah iradə eləyib, gün yerindən çıxa, yerində bata. Heç indiyəcən görübsən bir gün yerindən çıxmaya, heç eşidibsən tarixdə bir dəfə gün öz yerində batmaya, Allah otu yaradıb, deyib, sənə xasiyyəti bunu verdim ki, yandıracaqsan. Heç eşidibsən ki, bir şey atasan ota yanmaya, illa ki Allah özü istəyir. İbrahim'i dedi, bu bir dənəni yandırma, bunu qoy qırağa. Bu özümünküdür. Sənə mən demişəm də yandır. İndi mən deyirəm, bunu yandırma. Oruçluqda mən sənə deyirəm də oruç tut. Müsafirətə gedəndə oruç tutmadan. Mən deyirəm də. Allah buyurur, öz qanunumdur da. Buyurur, əgər insanın çün onların heç birisinin iradəsi yoxdur. Nə günəşin iradəsi var, nə otun iradəsi var. Onlar hamısı tabedir. Amma insana iradə verib Allah, ixtiyar verib. Əgər insanın iradəsi Allahın iradəsi ilə düz gəlsə, insan olur təqvali. Düz gəlməsə, olmur. Allah istəyib namaz qıl. Düz deyir, hamıdan istəyib. Ya istəmir. Hamıdan istəyib deyib namaz qılın. Möminlərin hamısından istəyib oruç tutun. Bə demirsən hər nəyə Allah iradə eləsə olar. Bə burada niyə olmur? Bə sən demirsən. Demirsən Allah hər nəyə iradə eləsə olar. İnnəmə əradəllah. İradə eləsə hər nəyə olar. Allah iradə eləyib, mən namaz qılam, biz namaz qılaq, bəli. Bə
Və niyə belə bir namaz var? Çünki bu iradə, iradə-i təşriidir. İradə-i təkvinidir. Günəşdə iradə təkvinidir. Ona ixtiyar verməyib. Amma bizdə təşriidir. Bizə ixtiyar verib. Allahın iradəsi ilə namazın ortalığında mənim də iradəm var. Allah iradə eləyəndən sonra mən də iradə eləsəm namaz qılacağam. Amma mən iradə eləməsəm namaz qılmayacağam. Əgər mənim iradəm Allahın iradəsində həzm olsa, onda mən olacağam təqvalı. Mənim əgər səxavətim Allaha görə olsa, onda paxıllıq da məndə mümkün diyorlar yerində. Çünki Allah orada istir, burada istəmir. Hatəmi Tai hər kəs gəlirdi, səxavət eləyirdi. Allahın dostuna da, düşmanına da. O yerdə ki Allah razı deyir, orada da verirdi. Bir nəfər var, mənim dostumdur, o da çox səxavətli adamdır. Biz onunla ikimiz bir yerə gedirdik. Bir nəfər gəldi, mən tanıyırdım onu. Yaxşı adam deyirdi, belə aldığı pulu pis yerlərə verəcəkdi. Haram-haram yerlərə sərf eləyəcəkdi. Nəşəxor ruxsat eləyirdi, belə bir adam idi. O da icmalənlə sürsfətindən gördü ki, bu o cür adama oxşuyur. Zaman oğlandı, pis günə qoyub özün, məhv olub, dağılıb gedib. Bu gəldi, mənim o dostuma dedi, o narkoman, mənim o dostuma dedi ki, mənə bir şey kömək elə də. Bu da çıxatdı, dedi, buyur. Mən ona dedim ki, axı sən bilirsən ki, o verdin aparıb neyniyəcək? Dedi, hər gecə öz eşqinə eləyir, qoy bir gecə də mənim eşqim eləsin. İndi mən bir gecə dedi, vermədim nə olacaq, o çəhmədi nə olacaq. Hər gecə o öz pulu ilə bir gecə də qoy mənə qonaq olsun. Buna Allah razı deyir. Bu səxavət həddindən artıq səxavətdir. Tüm bu eləyə bilmir verməsin, de üzümdən gəlmir. Amma o yerdə ki razı deyir, Əli Əleyhisselamın üzündən gəlir. Dedi, qızım Zeynəbin, əgər icazəsiz götürsəydi o boyunbağını Beytülmaldan, qızım Zeynəbin əllərin kəsəcəkdi. Utanma yoxdur. Allah istəyir, istəyir, istəmir, istəmir. İstəyir, yəni iradə yoxdur. Öz iradəsi Allahın iradəsinin içərisində həzm olur. Qardaşı əqli müharibədə, hələ onda iman gətirməmişdi əqil. Tutdu, yıxdı, istirdi başın kəsə. Əqil dedi, Əli mənəm. Olsun sən. Əli mənəm. Baxmadı, xeyri yoxdur. Dedi, mənəm, əqiləm. Dedi, yox, mümkündür. Dedi, yaxşı. Əgər bu din belə bir dindir ki, Allahın əmri ilə, day, qardaş, bacı, ailə, dost, qeyri dost, hamısı bərabərdir, onda mən bu dinə iman gətirirəm. Əqil qılıncın altında iman gətirdi. Qılıncın altında iman gətirdi. Əmr ibn Əbdəvidi yıxmışdı başın kəsə. Bilirsiniz də, o ədəbsizlik elədi. Orada pis danışdı. Bir də ki, ağzının suyunu atdı Həzrətin üzünə. Həzrət əsəbləndi. Əsəblənəndə kəsmədi başını, dayandı. O qədər dayandı, toz torpağın içində Peyğəmbər də baxır ki, indi Əli çıxacaq toz torpağın içindən düşmənin başı əlində. Gözlədilər, çox yubandı. Haçandan haçana gördülər ki, Həzrət gəlir. Hombi təkbir dedi. Ağa buyurdu ki, nə oldu bə? Çox yubandı. Dedi, o ədəbsizlik elədi, mən əsəbləndim. Onun başını kəssəydim, şəxsi ədavətimə görə olardı. O qədər dayandım, ta halım normal oldu, əsəblənmişdim. Onların hamısı getdi, ondan sonra qəsd elədim, Allaha görə başını kəsdim.
özünün iradəsi, Allah iradəsinin içərisində həzm olmuşdu. Çün həzm olmuşdu, ona görə Əli əleyhissalam o şərafəti tapdı. Bu sifətlərin hamısı Əlidə cəm idi. Hər yerdə Allah deyirdi, elə, elə, eləmə, eləmə. Mənim xeyrimədi, mənim ziyanımadı, mən yoxam. Hər nədi odur. Mən yoxam. Nəfs məndə yoxdur, məndə Allah iradəsidir. Allah iradə eləsə olacaq, iradə eləməsə olmayacaq. O deyə Əli əleyhissalam bir gün gəldi Peyğəmbərin yanına, dedi, Ya Rəsuləllah, belə gölüm istəyirsən, məni dua eləyəsən, deyəsən, ilahi, əlini bağışla. Deyir, dedim, gördüm Peyğəmbər durdu, iki rəkət namaz qıldı. Üzün qoydu səcdiyə, dedi, ilahi, səni and verirəm əlinin həqqinə, əlini bağışla. Deyir, dedim, ağa, bu nə dua? Və məni deyirsən bağışla, amma mənim həqqimə. Deyir, dedi, Əli, kimi sən tanıyırsan ki, Allah yanında şərafəti səndən çox ola. Ona görə də Allahı and verdim. Əlinin şərafətinə və sən istəyən duanı elədin. Allahumma inna nes'aluka və nəd'uk bismikəl azimil a'zəm el-a'azzil ecellil ekrem və bi'aliyyin ya Allah ya Allahu ya Allahu ya Allah ya Allahu ya Allahu ya Allah ya Allahu ya Allahu ya Allah Pərvərdigara səni and verruh bünün mağludi əmirul mümininə əvvəl duamız budi əllərimizi na umid qaytərmə Pərvərdigara hacətlərimizi rəva elə İlahi aqibətimizi xeyr elə İlahi günahlarımıza qələmi əff çək İlahi ölənlərimizi xəriqi rəhmət elə Allah bizi bağışlamamış qəbrə aparma Kərbəlai eləməmiş bizi öldürmə İlahi hacəti olanların hacətin rəva elə İlahi iltiması dua deyən müminlərin hacətlərin rəva elə İlahi xəstələrimizə şifayı acil inayət elə İlahi nəzərdə olan xəstələrə şəfa kəramət elə Pərvərdigara hər kəsin ürəyində hər hacəti var Pərvərdigara əmirul müminin Ba bərəkət əlinən bəravurdə bixeyr elə İlahi səni andı verruq Hüseynüvə Dünyada ziyarətindən, ahirətdə şəfaətindən bizi bi nəsib eləmə. Allah Rəcəb ayının, Şəban ayının, Rəməzan ayının feyzindən bizi bi nəsib eləmə. Ahir Rəcəb, Şəban, Rəməzanımız qərar vermə. Pərvərdigara Qəbrimizin əvvəl gecəsi nuri vilayəti əmirul müminindən ayrı salma. Allah ölən günə kimin ruziyi həlal bi minnət mərhəmət elə. Allah ölən günə kimin namərdə möhtac eləmə. Pərvərdigara xalis olan salamlarımızı imam-ı zəmanimizə çatdır cinan. Mübarək olan qəlbin hamlarımızdan razı. Razı elə bihaqqi Muhammedin və alih və bihaqqi suratil mübarəkətil fatihəti məəs-sələvat. Amin.